Niyə bir hicablı xanım özünə şəxsiyyət vəsiqəsi alanda hicabını açmalıdır? Səbəb nədir? Əsas məsələ üz cizgiləridir. Saçı insan qısaldır, rəng qoyur, cürbəcür formalara salır xanımlar. Bunun nə mənası var ki, bu hicablı xanım öz hicabını açsın şəkil çəkəndə? Rusiya kimi bir çox qeyri-müsəlman dövlətlərdə şahid oluruq ki, onlar icazə verirlər ki, xanım əgər hicabı varsa hicabla şəkil çəksin. Onlar qarşı tərəfi hicabla tanıyırlar, amma siz hicabla tanımırsınız, deyirsiniz ki, hicabını açmalıdır. Ehtiyac yoxdur öz hicabını açsın, hətta barmaq izi ilə belə qarşı tərəfi tanımaq olur. Bu Allahın qudrətinin nişanəsidir. Qurani kərimə əl basmaqla, Qurani kərimə and içməklə deyir ki, insan gərək Qurani kərimi dildə deyil, əməldə qəbul etsin, Allahın hökmünə qarşı çıxmasın. Əsir olub yaşa, amma əqidəsiz yaşamaq.